İlin axır çərşənbəsi. Bugün bu tarix, martın 19-u. Nə ilə yatdı qaldı? Dünyada nələr oldu? Bir ənənəmiz var bizim. Araşdırırıq, baxırıq, əvvəlki illərə nəzər yetiririk. Baxaq. Mart. Bu tarix bizə 1994-cü ildə yaşanan dəhşətli hadisəni xatırladır. Bakı metropolitenində baş vermiş terror aktını. İlk partlayış martın 19-u, 20 yanvar metro stansiyasında baş vermişdi. Gün orta 1-də. Qatar stansiyada dayanan zaman birinci vaqonda saat mexanizmi ilə təchiz edilmiş kustar üsulla hazırlanan partlayıcı qurğu işə düşür. Partlayış nəticəsində 14 nəfər həlak olmuş, 49 nəfər yaralanmışdı. Həlak olanlar arasında Azərbaycan Respublikasının xalq artisti Rafiq Babayev də vardı. Bu qədər insanın ölümü yenə qatil erməni. İstintaq nəticəsində Sadval Separatçı Təşkilatının üzvləri həbs olunur. Məlum olur ki, terrorçular Ermənistan Respublikasının xüsusi xidmət orqanları ilə sıx əlaqədə olaraq Ermənistanda olmuş və orada onlara xüsusi təlim keçirilmişdi. Terror aktının icrasında və təşkilində iştirakı görə 11 nəfər həbs olunur. Amma sən demə bu son deyilmiş. Daha bir partlayış da iyul ayında gerçəkləşir. 13 ölü, 58 yaralı. Müqəssiri də təxmin etmək yəqin çətin olmaz. Bədnam qonşumuz. O qonşu ki, yaşadığımız torpağı belə onlarla paylaşırdıq. Amma qoynumuzda ilan bəslədik. İl fürsətdə də zəhərini tökdü üstümüzə. Azərbaycanın qonşularla münasibəti hər dövrdə yaxşı olub. Nərman Nərmanovun hakimiyyəti dövründə hətta Türkiyədəki qurtuluş savaşına böyük dəstək verilmişdi. Daha sonra Atatürk ona bu köməkliklərinin əvəzini verməyi təklif edəndə isə Nərmanov ona, Paşam, Türk millətində bir ənənə var, qardaş qardaşa borc verməz, qardaş hər durumda qardaşının əlindən tutar deyə cavab göndərmişdi. Bugün Nərman Nərmanovun anım günüdür. 19 mart 1925-ci ildə vəfat edib. Azərbaycanlı ictimai-siyasi xadim, yazıcı, publisist, həkim, SSR Mərkəzi İcraiyyə Komitəsi Rəyasət Heyətinin ZSFSR-dən birinci sədri. Azərbaycanın müsəlman şərqində nail olduğu bir çox ilklər, o cümlədən ilk konstitusiya onun adı ilə bağlıdır. Nərmanov hakimiyyəti dövründə Azərbaycan xalqının adət və ənənələrinə dərindən hörmət etmiş, bütün dini və ənənəvi bayramlar rəsmi olaraq qeyri-iş günü hesab olunmuşdu. O siyasətçidən əlavə bir maarifpərvər və dramaturq yazıcı kimi Azərbaycan tarixində mühüm rol oynamış, ilk qiraətxananı açmışdı. Ədəbiyyatçı kimi Azərbaycan tarixində milli romanın və ilk tarixi faciənin banisi kimi qalıb. Tarixdə qalanlardan biri də Ernest Marzeliger idi, adi bir ayaqqabı ustası. 1883-cü ilin bu günü ayaqqabını bir dəfədə tam emal edən qurğunu icad edərək bu sahədə inqilaba səbəb olub. İnqilab da var, inqilab da. Liviyadakı inqilab yəqin ki, çoxunuzun yadındadır. Qəddafinin başına gələnlər. O qədər də uzaq deyildi. 2011-ci il idi Liviya xalqı küçələrə axışanda. Həmin ilin bu günü isə BMT Təhlükəsizlik Şurasının qərarına uyğun olaraq koalisiya qüvvələri Liviyanı bombalamağa başlayıb. İl olub 2018, hələ də Liviya əvvəlki sakitliyinə tam qovuşa bilməyib. Günlər elə sürətlə keçir ki, bir də baxırıq illəri geridə qoymuşuq. O günləri isə daha sonra əsərlərdə oxuyub filmlərdə izləyirik, heç yaşanmayıbmış kimi. Hər səfərində eyni həyəcanla filmlərini izlədiyimiz Amerikalı aktyor Bruce Willis-in də doğum günüdür bugün. 19 mart 1955-ci ildə dünyaya gəlib. Bütün dünya onu baş rola çəkildiyi Möhkəm Qoz döyüş filmi ilə tanımışdı. Günahlar şəhəri, Qorxu planeti kimi bir çox filmlərdə baş rolları ifa edən Amerikalı aktyor 2 Emmy mükafatı və 1 Qızıl Qlobus mükafatı laureatıdır. Sonda bir təbrikim də Azərbaycan miqrasiya orqanları işçilərinə olacaq, çünki bugün onların peşə bayramıdır.